Elhamdülillahi'llezî lâ yebluğu midhatehul kâilun ve lâ yuhsâ na'mâ'ehul âttun ve lâ yu'eddî hakkehul müctehidun ellezî lâ yudrikuhu bu'dul himem ve lâ yenâluhu gavsul fiten summe s-salâtu ve s-salâmu alâ seyyidina ve nebiyyina ve mevlânâ Ebil Kasım Muhammed sallallahu aleyhi ve âlihi ve sellem ve ala ehli beytihi tayyibin tahirin el ma'sumin el muntecebin el muntakabin ve la'natullah ala a'daihim ecmain min el ana ila qiyami yevmiddin amma ba'd fe bismillahi ve billah ve bi zikri veliyyillah Allahümme kun li veliyyikel hüccet ibn el hasen salavatuki aleyhi ve ala abaih fi hadhihi sa'ati ve fi kulli sa'ah veliyen ve hafizen ve kaiden ve nasiren ve delilen ve ayna hatta tuskinehu erdeke tav'a ve tumette'ahu fiha tavila. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Zamanı imamının salamatçılığına, nazenin kalbinin şad olmağına, kulluğuna çatmak şerefine nail olmağımıza ve zuhurunun təciline selavat hediye ile. Müteala Allah bizi imamımızın hakkını tanıyanlardan qərar versin inşallah. En büyük hak ki varlık aleminin boynundadır. O da ki nimetin hakkıdır. Yani en büyük hak nimet hakkıdır. Ata olunan nimetlerin hakkıdır. Ziyaret-i Camii-i Kebire'də, xodun biraz azaldın. Ziyaret-i Camii-i Kebire'də xüsusi ünvanlardan hesab olunan cümleler var. O cümlelerden biri de budur. Evliya en-ni'am. Mən Ziyaret-i Camii-i Kebire haqqında qulluğunuza çox ərz eləmişim. Ümumiyyətlə Ziyaret-i Camii-i Kebire əvvəlindən axırına qədər ünvandır. İnsan əgər əhl-i beyt-şünas olmaq istəyirsə, Ziyaret-i Camii-i Kebire'ni çox oxumalıdır. Əgər istəyirsən əhl-i beyti yaxşı tanıyasan, böyük bir dənə mədəndir də Ziyaret-i Camii-i Kebire. Ki insan əgər oxusa başdan ayağa, diqqətlə oxusa, çox diqqətlə oxusa, çox məsələlər həllin tapar, insanın zehni düzələr, elmi mükəmməlləşər, əhl-i beyt barədə olan məlumatları gözəlləşər. Bu Ziyaret-i Camiənin başından axırına qədər ünvanların hamısı əhl-i beyt əleyhimussalama bizzat aiddir. Məhz onlara aid olan sözlər orada işlənilib. Məhz onlara aid olan. Yəni insan nə qədər təkamülə çatar beynə gəl. Necə bəyəm tərcüməsini deyirəm sizə oxuyun. 5-6 vərəqdir uzaq başı ya 3-4 vərəq bu cür nə? Böyük bir şey deyil yəni səhifə baxımından, xət baxımından. Amma ki biz tənbəllik adətimizdir də. Ziyaret-i Camii-i Kəbirədə keçən ünvanlardan biri Evliya en-ni'am ifadəsidir. Salam olsun bütün neymətlərin velilərinə. Yəni bütün neymətlərin sahiblərinə, bütün neymətlərin səbəbkarlarına. Biliriz necə tərcüm edirik? Yəni səbəbkarlarına, yetişmə səbəbinə, neymətin yetişmə səbəbinə. İstər maddi, istər mənəvi. Bütün neymətlər Allahın velilərinin vasitəsilə bizim əlimizə gəlib çatır. Ayə və hədislərə baxsaq, ayələrə və hədislərə baxsaq, görərik ki, bizə imamları dörd xüsusi adla təqdim ediblər. Bir, günəş. Günəş deyilib. Səbəbləri var. İki, bahar. Salam olsun ürəklərin baharına. İmam Zaman Ağanın salam, ziyarətnamələrindən biridir. Bu elə belə deyil ha. Hamısı bilsən vallahi dastandır. Hamısının hikməti var, fəlsəfəsi var, açıqlaması var, səbəbi var, bahar, günəş. Günəşin nə qədər xüsusiyyəti var? Günəşin yerinə yetirdiyi iş nədir? Varlıq aləmini, yəni yer kürəsini günəşsiz təsəvvür et, gör nə olur. Bütün gizlində qalmışlar aşkar edir, neymətlər ortalığa çıxardır. Nə bilim, havanı tənzimləyir, hər şey günəşdən keçir. Ondan sonra bahar. İmamın adlarındandır. Bahar. Rəbi-ül-qulub. Qəlblərin baharı. Möminlərin baharı. Baharın işi nədir? Ölünü diriltmək. Ölü təbiyyəti diriltmək. Cansızlaşmış bir coğrafi təbiyyəti tamamilə məhv olub ha.
quruyub, solub, itib, yoxa çıxıb, çürüyüb hətta. Fikirə təkcə ağaclar gəlməsin də. Nə qədər bitkilər var ki, itir, yoxa çıxır artıq qışda. Təzədən onları neyir? Yetişdirir, cücərdir, böyüdür. İmam bahardır, qəlblərin baharıdır. Birdən qəlbin 100% ölsə, yenə də onu diriltmə qabiliyyətinə sahibdir imam. Dirildər o qəlbi. İmam o qəlbi dirildər, ehya eləyər, canlandırar. Rəbiul qulubdur. Su. İmam eləsə, bunlara inşallah mən elə-belə deyib çıxıram. Allah qismət eləsə, elə zehnimdədir. Növbəti məclisimiz yəqin ki, olmayacaq, yoxsa olacaq? Məşhədə gedəcəyik də, sizlə gedirik, elə bir yerdə gedirik. 23 olsa çətin olsun. İnşallah başqa məclislərdə, bunlar bir-bir günəşi, niyə günəş adlanır, niyə bahar adlanır, su, imama su deyil, eynul həyat, maul həyat, öz istəyirəm, eynul həyat deyil odur. Bulaqdır da, bulaq mənası. Eyni, həyat çeşməsi. Əssəlamu aleykə ya eynəl həyat. İmam Əleyhisselamın ziyarətnaməsi. Salam olsun dirilik çeşməsinə, bulağına. Qur'an-ı Kerimdə Xudavəndi mütəal buyur, əgər sizin suyunuz yerə hopsa, itsə, yoxa çıxsa, onu kimsiz üçün tapıb gətirər aşkar? Kim üçün də o ayə? Həzrəti Məhdi barəsindədir imama. İmam Rıza Əleyhisselam buyur ki, o ayə Həzrəti Məhdi haqqındadır ki, siz imamsız qalsaz, onu siz kim tapıb sizin üçün gətirər onu? Su üçüncü təbirdir, imam üçün işlənib, bir də dördüncü yer. İmama yer deyilib. Bəzi hədislərdə imamı ərs, imamul ərs, yer, yəni yer kimi təbir olunub imam. Mərhum Şeyx Müfid ixtisasda İmam Muhammed Baqir əleyhissalamdan Cümə surəsi 9-10-11-ci ayələrinin təfsirində qeyd edilir bir hədis. İzə quziyyəti səlat fənteşirü fil ərs. Elə ki, cümə namazından ayrıldınız, dağılışın. Harada? Yer üzündə. Yer üzündə, bax bu ayənin təfsirində. İmam deyir ki, elə ki namazı qıldınız, yer üzərinə dağılışın ayəsinin təfsirində deyir ki, yəni bil ərzil o siyah. Vəsilərin yerində, vəsilərin, Allahın vəsilərinin torpağına dağılışın. Əmər Allah bitaətihim, hansı ki Allah onları itaət eləməyi əmr edib. Və vilayətihim, onların vilayətində olmağı əmr edib. Kəma əmərə bitaəti rəsul və taəti əmir el-müminin. Necə ki, Həzrəti Peyğəmbərə itaət eləməyi Allah əmr edib və Həzrəti Əli əleyhissalama itaət etməyi əmr edib. Gör, nə deyir sonra? Deyir, və kənnəllah fi zalikə ən əsmaihim fəsəmmahum bil ərz. Deyir, Allah kinayə edib orada. İmamların adını işlətməyib, onlara yer deyib. Yer deyəndə, yəni imamları nəzərdə tutub orada. Yer deyəndə. İndi gələk ayəyə. Fəizə quziyyəti səlat fənteşirü fil ərz. Elə ki, cümə namazından ayrıldınız, yer üzərində dağılışın. Bəs namaz qurtarandan sonra ki, deyir dağılışın burada. Yəni, namaz bitdikdən sonra yerin imamının sorağına çıxın. Cümə günü namaz bitdikdən sonra yerin imamının sorağına çıxın. Yerin imamı. Çünki bir sıra hədislərə görə İmam Zaman əleyhissalam cümə günü zuhur eləyəcək. Əl-mutəvəqqəu ziyarətnamədir. Cümə gününün ziyarətnaməsində, İmam Zaman ağanın cümə günündə ziyarətnaməsi var. Əl-mutəvəqqəu fihi zuhuruq. Fihi cümədir. Sənin zuhurun gerçəkləşəcək haçan? Cümə günü. Bir salavat denən Peyğəmbərə. Bəs İmam Baqir əleyhissalatu vesselam Quranın batını təbiri ilə bu ayədə yerdən məqsəd nədir? İmam Zaman kimdir? İmam Zaman əleyhissalamdır. İmamın yer adlandırılmasının bir neçə cəhəti var. Niyə imama yer deyilib? Niyə yer təşbihi vurulur imam üçün? Bunun bir neçə cəhəti var. İnşallah diqqətlə qulaq asırıq. Biri budur ki, yer asimanla, yəni səma ilə, göylə məxluq arasında feyz vasitəsidir, feyz. Yəni, göydən gələnlərin məxluqata yetişməsində yer vasitəçilik eləyir.
Yes, göğden gelenin bize yetişsin, mahlukata yetişsin. Bütün bereketi semadan alıp abad eləyir, ondan sonra da mahlukata çatdırır. Həd suresinin 5. ayəsində Mütəala Allah buyurur, indi bax. Və tərəl ərzə hamidətən, sən yeri quru və cansız görürsən. Bax, və tərəl ərzə hamidətən, sən yeri, qulaq as, sən yeri quru və cansız görürsən. Fə iza ənzənna aleyhəl ma, elə ki biz ona suyu nazil etdik, ihtəzzət və rəbət. Hərəkətə başlayır və qabarır. Və əmbətət min kulli zəvcin bəhic və cürbəcür gözəl bitkilər bitirir. Səmadan bərəkəti alır, öz dilimizlə deyirəm, yer, emal edir su vasitəsilə, emal edir, düzəldir, cücərdir, böyüdür, yetişdirir, verir kimə? Bizə məxluqata təhvil verir. Yer səmadan yağışı alır və öz bərəkətlərini qoyur insanın ixtiyarında. Verir məxluqata. İmam Zaman Əccəl Allah Ta'ala Fərəcəhü Şərifi yer misalında bir əli ilə bərəkətləri Allahdan alır, digər əli ilə insanların əndazəsində, öz həddində onlara təhvil verir, ötürür onlara. Bax, yer buna görə imama yer deyilir. Buna görə nüdbə duasında oxuyursan ki, eynə səbəbül müttəsilü beynəl ərzi və səma. Hardadır yerlə göyün bir-biri ilə əlaqəsini qoruyub saxlayan səbəb? Hardadır? Yerin göyün tarazlığını qoruyub saxlayan səbəb hardadır? Nüdbə duasındadır bu ifadə. Bu vasitələr olmasa, insanlar və digər məxluqat heç bir feyzə çata bilməz. Bu vasitələrin vasitəsində bütün xeyirlər, bax unuduruq, naşkür övlad nəyə deyirlər ki? Naşkür övladın buynuzu olur, hə? Naşkür övlad nəyə deyirlər? Naşkür övlad ona deyirlər ki, hər şeyin ona görədir, onu unutmusan. Sənə hər nə çatır, o ağaya görədir. O varlıq aləminin gözəlinə görədir, qütbünə görədir. Nəyin var ondandır, nəyin var ondandır. Əstəğfirullah, nəuzu billah, nəstəcir billah. Elə gərək üzünə qaydasan ki, deyəsən, sən beləsən, pis söz deyəsən. Elə unutmaq da onun bir növüdür. Onu yaddan çıxartmaq, onu unutmaq, onu fikirdən atmaq, onu yaddan çıxartmaq onun bir növüdür. Naşükürlüyün bir növü deyil. Nəyin var ona görədir də. Sənin nəyin var ona görədir. Onun əliyindən çatıb sənə. Ona görə deyiləmə ziyarətə camiyə kəbirəni gərək yoxyasan. Oxuyursan görəcəksən ki, doğrudan da o bir dənə əl var, varlıq aləmin hər yerində işləyir o əl. O əl imamın əlidir ki, o əlin vasitəsi ilə Xudavəndi Mütəal çöyürür bütün fələyi. Həzrəti Musa əleyhissalam 70 nəfər seçilmiş şəxslə Tövratı qarşılamağa gedir. O əmin o çölə gedirlər. 70 nəfər. Vaxtara Musa qovməhu səbəin ərəcun. Həm Musa seçən 70 nəfər. Ulul əzim seçən 70 nəfər. Kəlimullah seçən 70 nəfər adamla gedib Tovrat qarşılamağa. Həmin o 70 nəfər dedi Həzrəti Musaya ki, ərinə Allah cəhrətən. Allaha bizə açıq-aşkar göstər. Təfsirlərə baxsaz, uzun söhbəti var, diqqət elə. Təfsirlərə baxsaz, Allahın səsini eşitdilər, Allahla danışmağı tələb elədilər, Allahla danışdılar, səsini eşitməyi tələb elədilər, eşitdilər, falan, da axırda dedilər Allaha göstər. Xudavəndi Mütəal Həzrəti Musaya deyir ki, lən tərani, məni heç vaxt görə bilməzsən, və lakin unzur iləl cəbəl, amma bir dağa bax. Fə in istəqərrə məkanə, əgər yerində qərar tutsa, yəni özümdən bir şey göstərəcəyim, fəsofə tərani, sonra məni görərsən. Fələmmə təcəllə rəbbuhu lil cəbəl, elə ki, Rəbbi, dağa təcəllə etdi, Rəbbi dağa təcəllə etdi. Cəaləhu dəqqa, toza çevirdi dağı. Yəni Allahın nurunun nəticəsində dağ toza çevrildi. Və xərrə Musa səiqa, Musa da öldü. Huşdan getdi, ildirim vırmış kim oldu, öldü. Neçə dəfə ölüb orada? Bir neçə dəfə. Əlakülli hal öldü.
Hazreti Musa da özündən getdi. İmam Baqir aleyhisselam bu ayənin təfsirində buyurur. Musa aleyhisselam dağa qalxdıqda səmanın qapıları açıldı və orada əllərində dirəklər, başlarında nur olan dəstə-dəstə mələk gəlməyə başladı. Onlar belə söyləyirdilər, ey İmranın oğlu Musa, möhkəm dayan, sən çox böyük bir şey istədin. Musa aleyhisselam orada durarkən Rəbbimiz təcəlla etdi və dağ parça-parça oldu. Dağ parça-parça oldu. Musa aleyhisselam özündən gedib yıxıldı. Allah Taala ona ruhunu geri qaytardıqda özünə gəlib belə dedi. Sən paksan, müqəddəssən, sənə tövbə elədim, mən iman gətirənlərin birincisiyəm. İmam Sadiq aleyhisselam buyurur ki, yəni mən İmam Hazreti Musa deyir ki, mən bunu bilirdim belə olacaq. İman gətirəndən, görəndən sonra iman gətirdim deyir ha. Yəni mən bilirdim bu belə olacaq. Tələb elədilər məndən, istədilər. Allah da dedi ki, denən onlar sənə nə deyir, onu denən. Hazreti Musa da dedi ki, sənin özünü görmək istəyirlər. Allah da öz nurundan bir zərrəsin göstərdi. Fəqihlər ulema söhbətində də danışıblar, bu Hazreti Ali aleyhisselamın nurudur. Onu göstərir ki, dağa dağ parça parça olur. Allah'ı görmək, Allah görünəndir ben yer. Təfsirdə var, bunun təqəşən təfsiri var, Əl-Burhanda və digər əyyaşının. Allah görsənəndir ben ki, Allah, baxmışam bu bislərin tərcümələrinə ki, Allah özünü dağa göstərdi. Allah görsənəndir ben yer. Allah görsənən şeydir. Sözümün canı budur ki, mütəal Allah öz nurundan bir zərrə məxluqata göstərsə onların bunu daşımağa, təhəmmül edin, daşımağa qüdrəti yoxdur. Həzrəti Musa da olsa belə. Öz nurundan bir zərrə göstərsə. Bunu məxluqatın daşımağa qüdrəti yoxdur. O məxluqat Həzrəti Musa da olsa belə. Onun da qüdrəti yoxdur. Birbaşa bu verilə bilməz. Bunu birbaşa almağa insanlarda qüdrət yoxdur. Heç kimdə qüdrət yoxdur. İndi bu bəşər vasitəsiz birbaşa Allahın özündən feyzi, nuru necə ala bilər? Birbaşa vasitəsiz necə ala bilər? Buna görə Allah qüdrətli vasitələr yaradıb. Nə yetişir o qüdrətli vasitələrin əli ilə bizə yetişir? Bütün feyz və nurları Allahdan alıb insanların əndazəsi qədər onlara paylayırlar, təqdim edirlər. Kimdir bunlar? Bunlar ovliyaun ni'amdirlər. Bütün nimətlərin vəliləri, sahibləridirlər. Bunlar onlardırlar. Onların əli ilə bu iş gerçəkləşir. Hər nəyin var oradan gəlir. Eynə babullahilləzi la yuta illa minhu. Bu da nüdbə duasındadır. Hardadır Allahın o qapısı ki, nə gəlirsə oradan gəlir. Hər nə gəlir oradan gəlir. Hardadır o qapı. Hardasan ay imam zaman. Ki, hər nə yetişir, sənin əlindən yetişir. Sənin verdiyin, sənin yaratdığın hər şeyi istifadə edib oyun çıxardırıq. Doktor Korbon adında bir mütəfəkkir var. Yaxşı bir sözlər deyib. Deyir, bütün məktəblər Allahdan kəsilə bilər. Allahla aralarında heç bir rabitə yoxdur. Musa İbn İmran dünyasını dəyişdi. Yahudilər İsa aleyhisselamın sorağına getmədilər. Məsihilər də İsa'dan sonra Həzrəti Muhammedin sorağına getmədilər. Salavatdır. Səllə ələ. Yahudilər İsa'nın sorağına getmədiyi kimi, Məsihilər Həzrəti Peyğəmbərin sorağına getmədiyinə görə onların da Allahla heç bir rabitəsi yoxdur. Sual versin ki adama, Peyğəmbər sağ olan dövrdə, istənilən Peyğəmbər. Bax, çox bir dənə rahat sualdır, asan sualdır. Fərqi yoxdur hansı Peyğəmbər. O dövrün adamına, möminine, iman sahibine, o Peyğəmbərə inanana. Soruşsan ki, sənlə Allah arasında rabitə kimdir, vasitə nədir, nə deyərdi? Deyərdi, bax, o Peyğəmbər. Düzdür, düzdür. Rahat qəbul olunması şeydir de. Deyir, Həzrəti Musa dünyasını dəyişdi. Bunlar İsa'ya tərəf getməliydilər. Getmədilər. Kəsildi rabitələri. Allahla rabitə qutardı da. Yoxdur rabitə. İman gətirməsə, ha Musa, Musa desin. Musadan sonra İsa gəlir. İsa aleyhisselam da, məsihilər də bizim Peyğəmbərə müraciət. Bunu bu deyir, ha bu doktor deyir. Bizim Peyğəmbərə müraciət eləmədilər. Onların da Allahla heç bir rabitəsi yoxdur. Gəlir, olsun, axı bilir rabitə saxlasın onunla. Əhl-i sünnətin də Allahla heç bir rabitəsi yoxdur. Bunu doktor Korbon deyir. Çünki Həzrət Peyğəmbərdən sonra Allahla rabitəni kəsiblər.
Heç kim yoxdur. Təkcə bir dəstə Allahla rabitəsini qoruyub saxlayıb, o da şiyyədir. Bunu deyir ha, şiyyədir. İmamət vasitəsilə Allahla rabitələrin davam elətdirirlər. Bugün də məhdəviyyət sinifində oturub deyirlər, bizim imamımız diridir, ilahi feyzi Allahdan alıb bizə verir. Gördün, vasitə olmalıdır Allahla sənin aranda. Ki onun əli ilə yetişsin. Peyğəmbərin sağlığında, Peyğəmbərdə, Peyğəmbərin arxasında min cür iş çevirən o münafiqdən də gəlib soruşsaydı onun, üzdə nə deyəcəkdi? Deyəcəkdi, mənlə Allahın arasında vasitə bu kişidir. Deyəcəkdi, deməyəcəkdi. Onda o kişi öldü vasitədir, qutardı onu da Allahla rabitə. Bitti, getdi, yoxa çıxdı. Gərək diri olsun onlardan biri, sağ olsun, səninlə həm zaman olsun. Ki həm də vasitəni qoruyub saxlasın. Səninlə onun arasında olan vasitəni, vasitə odur. Bu birinci cəhət idi, yer adlanmasında. İmama yer təşbihin verməyin ikinci cəhəti budur ki, yer sükunətin, aramlığın və rahatlığın təminidir. Quran ayəsidir. Yer nədir? Rahatlığın təminatı. Quran ayəsi. Ələm nəcəlil ərdə mihada. Məgər biz yeri rahatlıq beşiyi qərar vermədikmi? Biz yer kürəsin rahatlıq beşiyi etmədikmi? Quran ayəsidir. Yer sanki bir dənə beşikdir. Necə ki, narahat bir uşağı beşiyinə qoyarsan, yırğalayarsan, sakitləşər, ağlamağı diyanar. Yer də öz yırğalanmağı ilə öz əhlinə rahatlıq bəxş edir. Yer kürəsi də öz əhli üçün beşik ünvanındadır. Necə ki, Quran-ı Kerim özü deyir ki, Ələm nəcəlil ərdə mihada, rahatlıq beşiyi qərar vermədik mi yeri? Yer də insanların rahatlıq beşiyidir. İndi, İmam Əleyhisselamı yer adlandırır imam. İmam Əleyhisselama yer təşbihi vurulur. Kim aramlıq, rahatlıq istəyirsə, gələk imamına üst tutsun. O yerə üst tutsun ki, imamdır o. Rahatlıq istəyirsən, aramlıq istəyirsən, gərək o yerə, yəni imama müraciət edəsən. Gərək imamın qəlbində, sinəsində yer tapasan, yer alasan. Ki o sinə bilirsən də nə boydadır? O sinə nə boydadır? Əli ey humayi rəhmət töçü ayəti xodara, ki be masiva o fəkəndi həmə sayəyi humara. Şəhriyar humay quşu, əfsanəvi quşdaxı, yoxdur onun misalı, yoxdur. Simurqdı, humaydı, bunun bir misalı yoxdur. Nağılların quşudur, belə deyək, əfsanəvi bir quşdur, təsnifdir. Amma onu vəsf edəndə necə vəsf edirlər? Çox böyük bir quşdur. Böyük qanadları var. Əgər qanad atsa, böyük bir dənə kölgə əmələ gəlir. Günəşlə sənin aronda böyük bir kölgə əmələ gəlir. Deyir, əgər Əli ey humay rəhmət, Əli rəhmət huması, həmin humay quşu, Əli ey humay, Ələ meyliyən hudamı, Hidayət bayrağını qaldırıb. O huma ki sayəsində edər ifsi masivani. Elə bir humadır ki, qanadın atsa bir dəm, masiva Allahdan başqa hər şey deyirlər. Qanadın atsa bir dəm, hər şeyi alar kölgəsinin altına, günəşdən qoruyar, zərərdən qoruyar, bəladan, xətadan qoruyar. Hədisə görə deyim, bu sözü elə belə deyim. Onun sinəsi o qədər böyükdür, hər kəs o sinədə qərar tuta bilər. Rəhmət hümasın atsa, rəhmət qanadın atsa, hamını salar kölgəsinə. Hardandır bu söz sənə? Şəhriyar. Vilayətu Aliyin hisni. Fəmən dəxələ hisni, əminə min əzabi. Əlinin vilayəti mənim qalamdır. Kim o qalaya girsə, əzabdan amanda qalacaq. Hədistir. Rəd surəsinin 28-ci ayəsində mütəal Allah buyurur. Əlav zikrillah tətmə innul qulub. Agah olun. Allahı zikr etməklə qəlblər rahatlıq tapar. İmam Baqir əleyhissalam buyurur. Allahın zikri Muhammed və onun ailəsidir. Sallallahu aleyhi ve sellem. Allahümme salli ala Muhammed.
anam Sadık Aleyhisselam buyurur ki inne zikrena min zikrillah. Bizi zikrelemek, bizi zikrelemek Allah'ı zikrelemektir. Lillahi esmaul husna fed'uhu biha ayesini defalarla işitmişsiniz. Güzel adlar Allah'a məxsusdur. Allah o adlarla çağırın ki Muhammed Baqir Aleyhisselam buyurur ki nahnu bizük. O güzel adlar bizik. Ehl-i Beyt Allah'ın dilidir. Ehl-i Beyt'i danışırsan Allah'a danışırsan. Ehl-i Beyt'ten danışırsan Allah'tan danışırsan. Bu mənada ki Allah'ı xatırladır. Ehl-i Beyt Allah'ın meyvəlidir. Ehl-i Beyt Allahçıdır. Allah'ı ünvanlayır. Fəqət. Var bir tane hədisə. Peygamber'e sual verdiler. Bi əyyi lügətin xatəbəkə rəbbükə leylətəl mərac. Mərac gecəsi. O mərac ki, birinci mərac'dan söhbək edir. O mərac'ın haqqın əda olması dərəcədə görə elmin olsun da necə mərac olub. Subhanəlləzi əsrə bi əbdihi leylən minəl məhcidil həram iləl məhcidil əqsa. O birinci mərac var ha. Pakdir, münəzzəhdir, Rəbbün Peyğəmbərə apardı bir gecədə məhcidil həramdan məhcidil əqsaya, ta ondan mərac'a. Deyir Allah, ay Peyğəmbər, sənlə orada hansı dillə danışdı? Suala bax. Qalə xatəbəni bi lüğəti Əli ibn Əbi Talib. Allah məni ilə Əli ibn Əbu Talibin dili ilə danışdı. Əli ibn Əbu Talibin dili Allahın dilidir. Əhl-i Beytin dili Allahın dilidir. Allah məni ilə Əli'nin dili ilə danışdı. Fə əlhəməni, ilham elədi orada mənə. Ənqultu, ya Rəbb, bax indi, dedim, ya Rəbb, əntə xatəbəni, əm Əliyyum. Sən mənlə danışırsan, ay Allah, yoxsa Əli danışır mənlə. Fə qalə, ya Əhməd, salavat de. Dedi, ey Peyğəmbər, ənə şey on, mən bir şeyəm. Allah bir şeydir ya yox, bir şeydir. La kəl əşya, amma əşyalar kimi bir şeydir. Bildiyin kimi bir şeydir. Bilinən, hiss olunan, eşitdiyin, filan filan, bunların heç birindən deyir. Sükunətdə və hərəkətdə olanların heç birindən deyir. Sən dünyanı axtar, yerə gir, göyə çıx. Sükunətdə və hərəkətdə olan şeydən başqa bir şey tapa bilərsən, bir şey ya dayanıb, ya da hərəkət edir də, hər şey. Hər şey belədir, ya dayanıb, ya ki, Allah bunların heç birindən deyir. Ənə şeyun, lakəl əşya, mən əşyalar kimi insan, daş, dağ, heyvan, ruh, nə bilim, cisim, filan, hava, bunların heç birindən deyiləm. Və la uqasu bin nas, mən insanlarla müqayisə olunmaram. Və la usəf bil əşya, mən əşyalarla vəsf olunmaram. Əşyalarla vəsf olunmaram. Əl əşyadır, şeydir də bir şeydir. Allaha deyəsən əl var, deyəsən kreslosu var, ərzəm, əl ayağı var, sağdan çıxan iki qolu var, üzü tüksüzdür, saçları uzundur falan belə. Paltarı dizindən aşağıya qədərdir, ayaqları bayırdadır, xalı var, sepi var falan. Mən onlardan deyiləm. Xələqtükə min nuri, səni öz nurumdan yarattım və xələqtü aliyyə min nurik, əlini də sənin nurundan yarattım. Fəttələətü ələ səra-iri qəlbik, sənin qəlbünün dərinliklərinə baxdım, qulaq as. Sənin ürəyvün dərinliklərinə baxdım. Fələm əcid ilə qəlbikə əhəb min Əli ibn Əbi Talib, gördüm sənin qəlbündə ən sevimli şey, ən sevimli kəs. Ancaq və ancaq Əli ibn Əbi Talibdir. Gördüm, ən çox onu istəyirsən. Fə xatəb tökə bilisanihi. Səninlə onun dili ilə danışdım. Sənlə onun dili ilə danışdım. Keyma yətmə innu qəlbuk. Niyə? Qəlbün rahatlıq tapsın deyə. Ürəyin rahatlıq tapsın deyə. Məxluqatın qəlbi. Muhammed'i zikir etməklə aramlıq tapır, Muhammed'in ürəyi əlini zikir etməklə aramlıq tapır, salavat denə. Allahümme səllə ələ Bu minvanla onlarla hədis var ki, rahatlığın, aramlığın mənbəyi imamdır. İmamdır, imamla qucaqlaş.
imamla yakınlaş. Hem atondur, hem kardeşindir, hem de dostun. Rahatlığın onun yanındadır. Yaşın da farkı yoktur. Hala sen neçə yaşın var? Cavansan, orta yaşsa, qocasan. Kişisən ya qadınsan. Fərq eləməz. Sənin dostun da odur, aton da odur, qardaşın da odur. Hədislərdir də bunlar. Bunları danışmışıq cənablarımızın hüzuruna İmam Rıza Aleyhisselam nəcisdir. Necə övlad xətadan, baladan, uşaq da uşaq. Bir şey qorxutsa onu, qaçar atanın üstünə. Deyər, atam gəlsin, sən başı oynayacaqam. Sən mənə elədiklər və atama danışacaqam. Düzdür? Atanı dağ bilir özünə. Böyüyəndən sonra düzdür, saymır, amma ərzən bezir, balaca olanda 7 yaşına qədər, 8 yaşına qədər elə bilir ki, atasından böyük adam yeryüzündə yoxdur. Uşaq. Sonra böyük ölüyor, atasından güclər var. Əl akıllı hal, uşaqsan sən imam zaman qabağında. Amma bu cuman deyir. Bu dəqiqdir ki, o bütün qüdrətlərin fövqündədir. Bu dəqiqdir, cuman deyil. İndi necə balaca uşaq? Biri ona zərər yetirsə bayırdə bacada, deyər qoy, atam gəlsin, atasına sığınır ki, atam həll eləyəcək bunu. Atondur. Sonra, dost. Dost. Hər kəs dost olmur ki. Ürək dostu. Mövzusu var da əsas. Ki, bəzi sirlər var. Onu atova deyə bilirsən. Evdəki atova deyə bilmirsən. Anama deyə bilirsən. Deyə bilmirsən. Hətta qardaşıva da deyə bilmirsən. Amma gedib dostuva deyə bilirsən rahat. Yaxşı, imam həm də sənin dostundur. Həm də dostundur. Sonra nə deyir? Deyir, həm də sənin vəfalı qardaşındır imam. Və sözümüzün canı nə oldu? Bütün rahatlıqların ünvanı hardadır? İmam əleyhissalatı və salamda. Üçüncü təşbih budur ki, yer insanın ehtiyaclarını ona verir. Üçüncü oxşatma. Yerdə nə var? Su var. Neft var. Nə bilim, qızıl var. Daşqaş var. Bunlar hamısı yerdən çıxır da düzdür. Allah insanın milyonlarla ehtiyaclarını yerdən çıxardır. Milyonlarla ehtiyacı var. İmam buna görə yer adlanır ki, bəşərin hər nə ehtiyacları varsa onda qərar tutur. Bəşərin hər nə ehtiyacları varsa imamda qərar tutur. Ona görə imama bir də buna görə yer deyilir. Buna görə təvil olunub. Qərbə şərqə ora-bura getmək lazımdır. Yönəl imama. Özü tut imama. Fatimə Zəhra salamullahi aleyha imam haqqında nə deyir? Deyir imam Kəbə misalındadır. Kəbə kiməsə tərəf getməz. Hamı Kəbəyə tərəf gedər. İmam Kəbə misalındadır. Heç yerə getmək lazımdır. Şərqən və qərribən la təcida. Necə idi? Şərqən və qərribən la təcida. İlmən səhihən. Bizim evimizdən çıxan səhih ilm. Tapa bilməzsiniz. Şərqə gitsə, qəlbə gitsiniz. Söndürün bu. Onsuz da siz xiftən namazını ayrıca qılan döyürsünüz. Şamla xiftən bir yerdə qılırsınız. Hökmət o telefonu icad edəndə ola bir dənə yer qoyub ora. İkisi basırsan, o xiftən vaxtı azam vermir. Allah sizi qorusun. Salavat dinlən Peyğəmbərə. Allahümme salli ala Muhammed. Varlıq aləminin qibləsi Kəbəsi imamdır. Mütəal Allah İbrahim surəsinin 37-ci ayəsində Həzrət İbrahimin dili ilə danışır. Dənə mənə bax. İbrahim Peyğəmbər apardı qoydu. Doğrudan da Qur'an dəryadır da, insan diqqətlə baxsa hər şey var da. Həzrət İbrahim apardı Hacərlə, İsmaili qoydu Məkkədə, üzün tutdu Allaha dedi, Rəbbəna, ay bizim Rəbbimiz, inni əskəntu min zürriyyəti, mən məskunlaşdırdım övladlarımdan, ailəmdən bir qismini, bi vadin qeyri zizərəy, ot ələf çıxmayan bir vadidə. Mənə qulaq asırsan, harda? İndə beytikəl mühərrəm. Sənin evin yanında, beytivin yanında məskunlaşdırdım. Ailəmi elə yerdə qoydum ki, orada o tələf çıxmır. Onun öz söhbəti vardı, bizim işimiz odur. İndi gör nə deyir. Bir, liyugimus səlat. Mən onları orada niyə tərk elədim?
Ona göre ki namazı ihya eləsinlər. Namazı kaldırsınlar. Namazı bərpa eləsinlər. Sonra ne için? Fəcəl əfidətəm minən nas təhvi iləyhim. İndi diqqətlə qulaq as. Dua edir Həzrət İbrahim. Allah da Həzrət İbrahim duasını təsdiqləyib deyənə, Həzrət İbrahimin neçə yüz il bundan qabaq elədiyi duanı Quranda da yazıb. Quranda da qərar verib. Nə deyir Allah? Nə deyir İbrahim ki, Allah da onun duasını Quranda deyir. Fəcəl qərar ver, əfidətəm minən nas təhvi iləyim. İnsanların bəzilərinin qəlbini onlara meyilli elə. Kimə? Ayə nəvəli yadızda qaldı. Kimə meyilli eləyəcək Allah onların? Kim üçün dua edir? Ailəsi üçün. Ailəsi orada kimdir? Min zürriyyəti deyib. Hamısının İshaqı gətirməyib ki. Demir ki, bütün zürriyyəmə. Min zürriyyəti. Min dandan bəzi mənasını verir. Övlad, iki dənə övladı var. Hamısını gətirməyib. İsmaili gətirib. Orada min ifadəsi var. İsmailə. İsmailə insanların bəzilərinin hamısının yox. Ah. Sən söhbətə bax, hamısı ilə işi yoxdur. Hamı istəmir. İnsanların bəzilərinin, min bəzi burada bəzidir. Qəlblərini, mənim bu oğlum, balam, zürriyyəm, İsmailə meyilləndir. Sevən olsunlar. Yaxşı. İmam Baqir buyurur. Bax, elə belə demir, amma İshaq dövr İsmaildir. Bizim peyğəmbərimiz, imamlarımız hansı, kimin nəslindəndir? İsmailin nəslindəndir. İshaqın yox. İshaqın yox. İmam Baqir buyurur. Nəhnu minhum və nəhnu bəqiyyətü tilkə zürriyyə. Biz onlardanıq. O zürriyyənin, orada deyil axı zürriyyəmə. Biz o zürriyyənin bugün qalığıyıq. Yəni İbrahim peyğəmbərin duası hələ də işləyir. Deyir mənim ailəmə, insanların bəzilərinin məhəbbətini döndər, meylin artır. O duada qalır, o zürriyyə də qalır. Bugün o zürriyyə kimdir? İmam Məhdi Əcəlallahu Teala Fərəcəhu Şərif. Dua yerindədir, yerindədir. Qurandadır, Allah zikr edib dua davamlıyət tapır. Zürriyyə bəs yerindədir, zürriyyə də yerindədir. Həzrəti Bəqiyyətullah sağdır. Və deyir ki, insanlardan bəzilərinin qəlbini döndər ona. Hamını yox. Hamiyyət deyir ki, imam buyurur ki, imam Baqir buyurur, əleyhissalam, buyurur, bu sizə aiddir. Sizin misalınız qara tüklərin arasında seçilən ağ tük misalındadır. Az sus, yəni, bu dua az adama aiddir. Çox adama aiddir. Bu az adama aiddir. İmam Həsən Əsgəri əleyhissalam, İmam Zaman ağaya baxır balaca olanda. Hələ İmam Həsən Əsgəri sağ ikən, yəni İmam Zaman ağanda yaşı az ikən, 3-5 bu radələrdə bu yaş. Baxır ona, deyir, vəələm bil, ay balam, ay mənim balam, bil. Ənnə qulubə əhli taəti vəl ixlas, itaət və ixlas əhlinin ürəyi nəzi'a iləyikə. Sənə tələf tələsir. Mislü teyri ilə ovkariha. Yuvasında balası olan quş yuvaya necə tələsirsə, elə tələsir sənə. Mərifət, itaət və ixlas əhlinin ürəyi. İtaət və ixlas əhlinin ürəyi sənə tələf elə tələsir. Balası olan, yuvasında balası qalmış quş kimi. Ki o quş necə yuvasını tələsir? Bax o cür nə. İmam Kazım buyurur əleyhissalam. Yəqibu ən əbsarin nas şəxsuhu bədənə, fizyonomik olaraq, bədən, cismani formada insanların gözündən uzaq düşər və la yəqibu ən qulubil müminin zikruhu amma müminlərin ürəyindən yadı çıxmaz, xatirəsi çıxmaz, bədənən görməzlər, şəxsən görməzlər, cismən görməzlər, amma fikri, zikri, yadı xatirəsi möminlərin ürəyindən çıxmaz.
Bu diye esas esil iman. Görüb iman getirməklə, görməyib iman getirməyin arasında yer göy fərqi var. Ona göre Peygamber deyirdi ki, benim ahiret zamandaki kardeşlerime salam olsun. Deyirdiler sahabeler, ya Resulallah, biz senin kardeşin deyirik. Peygamber deyirdi ki, siz benim sahabemsiniz, ama onlar benim kardeşimdir. Siz beni görüb iman getirmişsiniz. Onlar beni eşidəcəklər. Varaq üstünde adımı görüb iman getirəcəklər. Bugün axırıncı mətləbi çatdıracağım. Bir dana bu axırıncı cümlələri məndən mütləq təhvil al. Özümə də deyirəm ki, özüm də özümdən təhvil alım bu yazdıqlarımı. İbadətlərin mərkəzi namazdır. Düzdür. İbadətlərin, ibadətlərdən söhbət gedir. Mərkəzi namazdır. İnsanın yerinə yetirdiyi bütün ibadətləri namaza iqtida edir. Namaza qoşulur. Yəni, namaz yaxşı olsa, namaz əgər, necə deyərlər, gözəl olsa, digər əməllər də gözəl olacaq. Namaz qəbul olsa, digər əməl deyir ki, ibadətləri nəzərdə tutur, amma namaz qəbul olsa, digər ibadətlər də qəbul olacaq. Çünki Peyğəmbər buyurur ki, in qublət qublə masivaha və in rüddət rüddə masivaha. Namaz qəbul olsa, hər şey qəbul, bütün ibadətlər qəbul olacaq. Namaz qəbul olmasa, elə dün ibadətlər zəhmət çəkib elə əyil dur özün üçün, onlar da qəbul olmayacaq, o birisi ibadətlərin də qəbul olmayacaq. İndi, bu namazın yaxşı və qəbul olması üçün nə etməliyəm? Yaxşı olması üçün və qəbul olması üçün nə etməliyəm? Çox cavab var. Çox cavab var. Amma bir dənə çox yaxın da cavab var. Yaxından bir yaxın cavab var. Çox işi yaxınlaşdırır, rahatlaşdırır. Haradadır o cavab? O cavab ziyarət-i camiyi kəbirədədir. O cavab ziyarət-i camiyi kəbirədədir. Nə deyir? Və bir müvallı gör, bayaqdan nə qədər ziyarət-i camiyi kəbir edər. Ona görə deyirəm, ziyarət-i camiyi kəbirə oxunmalıdır. Gör, nə qədər ünvan var ziyarət-i camiyi kəbir edər. Gör, indi bax, imam nədir, imam Hadi Aleyhisselam. Və bir müvallatikum tuqbəlu tavətül məfruzə. Sizə olan məhəbbətlə, müvallatla, sizin vilayətinizdə möhkəm-möhkəm dayanmaqla vacib olan itaətlər, ibadətlər qəbul olacaq. Gördün? Sizə bərk-bərk yapışmaqla, sizə çox yaxınlaşmaqla, sizi daha çox sevməklə vacib olan, istərsəniz qəbul olacaq da, vacib olan məfruzə ibadətlər qəbul olacaq. Bəs qıldığın namazı xüsusilə imam zamanla bəzəyirsən. Qəbul olmağın yolları başlayır. İstəyirsən namazın qəbul olsun ki, namazın qəbul olmaqla digər ibadətlərin də qəbul olacaq. Sən bu namazı xüsusilə imam zamanla bəzə. Xüsusən imam zamanla bəzə. Başlamamışdan qabaq denən, Əs-salamu aleykə ya sahibəz zaman. Gör, nə bir dənə ruhiyyə verir həndə sənə. Gör, sən o sözü deyəndə aldığın nəfəs sənin ən dərində olan damarlar vacan gedib çatır o oksigen, o hava, o nur. Əs-salamu aleykə. Ya sahibəz zaman, başlamamışdan qabaq. Namaz bitəndən sonra, təsbihdən sonra, ha, təsbih Fatımi Zəhra salamlar əlahadan sonra. Əs-salamu aleykə, ya sahibəz zaman. Qunutunda fərəc duası oxu, İmam Zaman ağaya dua oxu, aid dualar oxu. Səcdəndə həmçinin İmam Zaman ağaya aid dualar oxu. Yəni, namazıva İmam Zaman ətirivir. Niyə? Çünki bir müvallatikum tuqbəlu taətül məfruzə. Sizin müvallatınızla, sizə yaxınlaşmaqla, sizi çox-çox sevməklə, sizlə əlaqələri artırmaqla vacib olan ibadətlər qəbul olur. Sizlə, imam zaman, sənlə. Sənlə əlaqələrin artmasının nəticəsində mənim ibadətlərim gözəlləşəcək, qəbul olacaq, Allahın dərgahına çatacaq. Mən bir alimdən eşitmişəm. Ağzı genel danışanlardan deyil, yəni sadəcə alim kimi tanınlardan deyil. Deyir, o qəşən bir söz deyir, yaxşı bir sözdür, mən zihnimə də batıb o söz, mənim çox xoşuma gəlir. Neçə il bundan qabaq bir dəfə də demişdim. Neçə dənə şeyin qəbul olmasında sığortalanmış əməl var, neçə dənə əməl var sığortalanıb, qəbul olmağı sığortalanıb. Da inşallah yoxdur, da inşallah qəbul olar söhbəti yoxdur, yəni qəbulunuqla sığortalanıb.
Bunlardan biri gecə namazıdır. Bu alim qəşən bir söz deyir. Deyir ki, ağıl bunu deyir, məntiq bunu deyir ki, gecə namazının qəbul olmasının şərti ki var, dəqiq qəbul olar. Bu buna görədir ki, həmin vaxt imam zamanında gecə namazı qılır. Həmin vaxt. Sən ki durmuşsan gecə namazını əda edirsən, həmin vaxt imam zamanında gecə namazı qılır. Və sənin də namazın onun namazına iqtida edir. Açılıb Allahın səması 100%. Çünki imam zaman xüsusi münacatdadır həmin vaxt. Qoşdur sənin namazın, onun namazına gedir Allahın dərgahına yetişir. Yetişir Allahın məhzərinə. Ağılla da meyniyər orada. Söz-söz çəkir. Mənim söz-bətim qutarabım. Ağılla da meynir. Ağılla da bu namazı öz adından qılmır. Elə imam zaman Əcəlallah Ta'ala fələcəvi şərifin öz adından qılır. Onun öz adından qılır. Müstəhəb namazı öz adından qılır. İndi bunu mən o alim üçün niyə deyirəm? Deyirəm, ağa, bu gecə namazın düzlü vaxtı sübh namazından filan qədər qabaq olan vaxtıdır. Amma bu birdən durub ki, ikidə də qılsa gecə namazın, imamın adından qıldığına görə o namazı mütləq qəbul olacaq. Çünki hədəfə 100% yetişir, öz adından yerinə yetirmir. Hədəfə 100% çatır. Allah təbarikə və təala bizim ağamızla rabitələrimizi günə gün artıq rağ qərar versin inşallah. Allah təbarəkə və təala İmam əleyhissalatu və səlamın xüsusi nəzərin bizə inayət eləsin. İlahi, onun qulluğuna çatmaq səadətin bizə qismət elə. İlahi, bu dünyada onun zuhurundan qabaq, zuhurundan sonra hamı kömək eləyəcək ilahi. Hamının ağzı nədir kömək eləməsin. İlahi, zuhurundan qabaq ona nəsə kömək eləməyi bizə inayət elə. İlahi, zuhurundan qabaq ayağının altındakı dükanları təmizləməyə bizə qüdrət inayət elə. İlahi, o müqəddəs qəlbin razılığını ələ gətirməyə bizə inayət elə. İlahi, gözləyənlərin xüsusiyyəti nədir? Necə olurlar? İlahi, bizi onlardan qərar ver. İlahi, həqiqətən bizə müntəzirdə olan xüsusiyyətləri bizə inayət elə. Onun zuhurun təcil elə. Ona xatir hacətlərimizi rəva elə. Müşküllərimizi aradan qaldır. Günahlarımızı bağışla. Ölənlərimizi qəliqə rəhmət elə. Ona xatir xəstələrimizə şəfai acil kəramət elə. Müşküldə qalıb müşküldən çıxa bilməyənlərin müşküllərin asan elə. İlahi, özünə xatir zuhurun təcil elə. Bismillahirrahmanirrahim. Allahumma kun li veliyyikəl hüccət ibnil həsən salavatukə aleyhi və alə abayih fi hadihi sa'at və fi kulli sa'ah veliyyən və hafidən və qaidən və nasirən və dəlilən və aynan حتى تسكنه أرضك توعا وتمتعه فيها طويلا برحمتك يا أرحم الراحمين صلوات ديالك على محمد